Badamlı. Adı ve dadıyla. Tabii mineral sifre suyu. İzleyiciler, xəbərə keçməzdən əvvəl videonu son dərəcə bəyənmənizi xahiş edirik. Xəbər verdiyimiz kimi xalq artisti Səfura İbrahimova dünyasını dəyişib. Bir az xəbər verir ki, aparıcı İlgiz Əkbər sosial media hesabında mədəniyyətimiz üçün ağır itkidən yazıb. O xalq artisti ilə fotosunu paylaşaraq, çox acı xəbər. Allahım itirə-itirə hara qədər yerin cənnət olsun böyük sənətkar sözlərini yazıb. Qeyd edək ki, İlgiz koronavirusa yoluxub hazırda xəstəxanada müalicə olunur.